Başı qarışıb yəndi nəyisə. Nə olub? Ya saçını düzəldir, ya da ki makyaj eləyir. Getməliyim sən. Nura, buyur, səndədir söz. Söz məndədir, yoxsa səhniyə gəlməliyəm? Yox, söz səndədir, söz səndədir. Burada görmədim özümü ekranda, ona görə elə bildim sən hələ orada nəsə danışırsan. Sənurə Rəcəbova gəlir indi. Sənurənin sözü və ifa edəcəyi mahnısı nə olacaq? Bugün mənim ifa edəcəyim mahnı İsta adlanır. Mən ifamı bəyənən hər kəsdən özümə səs istəyirəm. 25.01-i dəstək olun. Buyur səhniyə. Sənurə Rəcəbova buyurur. Bu həftəki ifası... Gündüzüm gece olsun iste, çoğunum bahar olsun iste, bütün dünyam senin olsun, tek sen iste. Dokusun bedenime her gece mi gündüzümü katarım birbirine. Gel gele öpüşlere, gel gele mehebbete, gel gizlice görüşek. Hasrete son verek, bilirim ki sevirsen, onu da bilmeyirsen nece unutmaz olar. O melli günleri, beni sevdinse atan, benden ayrılmak çetin, gel bir elini. İstem ben değil iste, gündüzüm gece olsun iste, çoğunum bahar olsun iste, bütün dünyam senin olsun, belki sen iste. Sen gel geriye felesen, yoksa bir gecikeceksen. Aramızda bu yollar geçilmez uçurumlar, ne azaplar gördük biz. Bunu da geçersen, senin için yaşayırım, senin için ölerim. Hatta ölene kadar yolunu gözleyeceğim. Boysun mesin, al bu mehebbetim, gel bir mene elini. İstem beni, istem.